Nispet tenasip faize ait bir neçe mesele ile testler toplusundan. Mesele numara 117'ye bakalım. Plana göre tornasyon günde 4 detay hazırlamalıydı. O planı 110 faiz yerine getirdi. Tornasyon neçe detay hazırladı? Demek tornasyon plana göre günde 400 detay hazırlamalıydı. 400 detay bunun planıysa demek 100 faiz. Bunun planı. O planı 110 faiz yerine getiripse 110 faiz. Onda ne kadar detay hazırlayar? X kadar. Buradan tenasip kaydasına göre X beraber olar 400 vur 110 bölünsün 100. Bu 400'den 100 gelir kısar 4 vurulsun 110 440. Demek 440 tane detay hazırlayıp tornaçı. Mesela 118. Qiymətlərin aşağı düşməsinə qədər soyuducunun qiyməti 250 dollar idi. Qiymətlər düşəndən sonra soyuducunun qiyməti 230 dollar oldu. Soyuducunun qiyməti neçə faiz aşağı düşmüşdü? Mən əvvəl soyuducunun qiyməti olub 250 dollar. Sonra düşüb olub 230 dollar. 250 dollar olanda qiyməti tutaq ki, bu olub 100 faiz olub. 230 dollar olanda 230 neçə faiz ilər? 230 dolar ilər x bərabərdir tənasib qaydasına görə 230 vur 100 bölünsün 250. Buradan bu sıfırları ixtisar eləyək. 100 ilə 25 ilə ixtisar edir 4. 4 vur 23 80 92. 92 faiz. Deməli 230 92 faizdirsə hal-hazırda o qiyməti əvvəl 100 faiz olanda 250 manat idi. İndi olub 92 faiz. Deməli 8 faiz ucuzlaşıb. 100 çıx 92 bərabərdir 8 faiz. 8 faiz soyuducu ucuzlaşıb. Cavab D bəndi 8 faiz. Bu məsələni tənasib yoluna yox, başqa yoluna həll etdiyi də birbaşa tapmaq olar. Yəni əgər 250 dollar əvvəl idi qiyməti, sonra olub 230 dollar. Belə yazsaq, yəni 250 dollar idi əvvəl qiyməti. Sonra bundan hansısa neçə faizdən çıxandan sonra bərabər olub 230 dollara. 250-nin neçə faizi? Yəni 250 vurulsun x bölünsün 100. Buradan 50 ilə 230-u keçirsək, yəni 250 çıx 230 20 bərabərdir. Bunu keçirsək bu tərəfə, burada birbaşa ixtisar eləsək 25 bölü 10 2,5x. Buradan da x bərabərdir 20 bölü 2,5-ə. Yəni 200 bölü 25 bu da bərabərdir 8-ə. Birbaşa həmin cavabı tapdıq. Uzlaşma olmuşdur, aşağı düşmüşdür. 119-a baxın. Müəssisə il ərzində 10.800 məmulat buraxıb, planı 35% artıqlaması ilə yerinə yetirdi. Müəssisənin plan tapışırığı nə qədər idi? Tutaq ki, müəssisənin plan tapışırığı X məmulat buraxmaq idi. Bu da 100%-dir. 100%. Amma o buraxıb 10.800 məmulat və bu da olub 135%. Bax görək nə qədər əslində nə qədər məmulat buraxmalı idi. Yenə tənasib qaydasına görə x bərabər olar 10.800 vur 100 bölünsün 135. Buradan 135-dən 5-ə ixtisar eləsək burada 20. Burada qalar 7, 27, 27, 9'a ixtisar gelir, bu da 9'a ixtisar gelir, qalar burada 3, burada isə qalar 1, 2, 2, 1200, 1200 bölü 3, o da 400 vuru 2, 20, 400 vuru 20, bu da bərabərdir, 80, 8, 8, 80, 8, 80, 8000. Deməli, əslində planı, müəssisənin planı olub 8000 məmulat buraxmaq. Burada da var A bəndi, 8000 A bəndidir.
120-ci məsələ baxın. Məhsulun 1386 manata satılmasından 10% gəlir əldə edildi. Məhsulun dəyərini təyin edin. Deməli, məhsul 1386 manata satılmaqla 1386 manata satılmaqla 10% gəlir əldə olunur. Məhsulun dəyəri çox x manat olub. X manat olub. Bu, əgər x manatı satılsaydı, 100% olardı. Amma 1386 manata satılıbsa, 110% də gəlir əldə edilib. 110%. Buradan x-i tapaq. Yenə tənasib qaydasına görə x bərabərdir. 1386 vurulsun 100 böl 110. Sıfırdan 1-i gedər. 1386 böl 11. 1386-nı yəni 0 bölünsün 11. 1 dənə 11 28-də 2 dənə 22 6 66-da 6 dənə 66 1260. Deməli 1260 məhsulun dəyəri əslində 1260 manat olub. Onlar 1386 manat satmaqla 10% gəlir əldə ediblər. Burada cavab 1260 C bəndi. 121-ə baxaq. İki müsbət ədədin birinin 30% digərinin 40% bərabərdir. Kiçik ədədin 12 olduğunu bilərək onların fərqini tapın. İki müsbət ədəddir. Biri kiçiyi tutaq ki, x-dir. Bu 12-dir. Digəri isə y olsun. Biri o bir, birinin 30% digərinin 40% bərabərdir. 30% olan deməli böyük ədəddir. Y-in 30% x-in 40% bərabərdir. Yəni 0,3 y bərabərdir 0,4 x. Yəni böyüyün 30% böyük y-dirsə, bunun 30% vurur 30-a, bölürük 100-ə. Bu bərabərdir kiçiyin kiçik x-dir onun 40%. 40 onun 40% vurur 40-a, bölürük 100-ə. Yəni buradan 0,3 y bərabərdir 0,4 x-a. İndi x-də bilirik 12-dirsə, burada yerinə qoyaq. Onda taparıq ki 0,3 y bərabərdir 0,4 vurulsun 12. Bu vergilər buradan silə bilərik. Y bərabər olar 4 vur 12 böl 3. 12 böl 3 4 onda olar bu y bərabər olar 16. Böyüyü 16, kiçiyi də 12-dir. Fərqləri onda y çıx x bərabərdir 4-ə. Bizdən də fərqini tapmağı soruşulmuşdur. Fərqləri olar 4 A bəndi, cavab A bəndi 121-in A bəndi 4. 122-ə baxaq. Meyvə qurudularkən öz çəkisinin 82%-ni itirir. Nə qədər meyvə götürmək lazımdır ki, 54 kg meyvə qurusu alınsın. Mən meyvəni qurutduqdan sonra 82%-ni itirir. Qurudulmamışdan qabaq meyvə, tutaq ki, x kilogramdır. Bu da 100%-dir. Qurudulandan sonra 82%-ni itirir. 82%-i görək bunun neçə kilogramdır? 82%-i itirilir və 54 kilogram meyvə qurusu qalır. Qalır 54 kilogram. 82%-ni itirir. Daha doğrusu 82%-ni itirirsə, onda 54 kilogram qalır yerdə olan 18%-ə bərabərdir. 18%-ə. 82%-i itkiyə gedir. Qalır 18%-ə, o da 54 kilogramdır. Bizdən soruşur ki, nə qədər meyvə qurusu götürmək lazımdır.
Bu tənasibi həll eləmək lazımdır. Yəni buradan x bərabər olar 54 vurulsun 100 bölünsün 18. 54 bölü 18 3. 3 vur 100 300. Deməli 300 kilogram meyvə götürmək lazımdır ki, ondan 54 kilogram meyvə qurusu alınsın. Cavab 122-dir. Cavab 300 D bəndi. 123 də buna oxşar məsələdir. Burada da çoban yastığı çiçəyini qurutmaq. Yəni ona bax oxşuyur. Baxaq. Bu da ona oxşuyur. 126-ya baxaq. Əkin sahəsi il ərzində 5% artıb 42 hektar oldu. İlin əvvəlində əkin sahəsi nə qədər idi? İlin əvvəlində tutaq ki, əkin sahəsi x olub, x hektar olub. Bu da olub 100%. 5% artıb bunun üstünə 100 deməli olub 105%. Olub 42 hektar. İlin əvvəlində nə qədər olar? Onda tənasibə görə buradan x bərabərdir 42 vur 100 bölünsün 105. Bu da bərabərdir. 100 ilə 105 ixtisar gedib 5-ə qalır burada 21, burada isə 20. 42 bölü 21, 2. 2 vur 20, 40. Deməli, ilin əvvəlində olub, əkin sahəsi olub 40 hektar. Burada cavab, əkin sahəsi 126, 40 hektar. Cavab C bəndi. Baxaq, indi 127 də buna oxşardı. 128 də buna oxşardı. 130-a baxaq. Buğda üyüdüləndə 80% un alınır. Nə qədər buğda üyütmək lazımdır ki, 4,4 ton un alınsın. Buğdanı üyüdəndə 80% un alınır. Yəni 20%-ni itirir. Yəni buğda x kilogramdır, bu 100%-dir. Üyüdüləndən sonra 80% un alınır. 20% itirir, 80% un alınır. 4 ton almaq üçün 4 ton olacaq bunun deməli 80%-i. 80%-i 4,4 tona bərabər olması üçün buğda nə qədər olmalıdır? Bu tənasibdən x bərabərdir 4,4 vur 100 bölünsün 80. 4,4 deməli 44 bölünsün 8. Bu da bərabərdir 5,5. Deməli 5,5 ton buğda lazımdır ki, ondan o üyüdəndən sonra 4,4 ton un alınsın. 132. 135 ton mis filizdən 27 ton mis alınır. Filizin tərkibində neçə faiz mis var? 135 ton filizdən 135 ton mis filizindən 27 ton mis alınır. 135 ton 100% filizdir. Bunun 27 tonu misdir. Bu neçə faizdir? X faiz. Buradan tənasib qaydasına görə x bərabər olar 27 vur 100 bölünsün 135. 27 ilə 135 məxdə 135 ilə 100 ixtisar etsə 5-ə. Burada qalar 20. Burada isə qalar 13
27. 27 ne? 27 sarı gelir, kalır 20. Yani mis hemin filizin 20 fazla. Bu 135 ton misin filizin terkibinde 20 faiz mis var. X beraber de 20 faiz. 132'nin cevabı D bendi 20 faiz. Bakalım. Dörde. Kesirlerden hangisinin suretine 30, mehrecine ise 50 əlavə etdikdə onun qiyməti dəyişməz. Bir kəsir verilmişdir. Hansı bir kəsir? Sureti x olsun, məxrəci y. Kəsirin məxrəcini 30, suretine 30, x deyil 30. Məxrəcini isə 50 y üstəgəl 50 əlavə etdikdə onun qiyməti dəyişməz. Yəni yenə də bərabər olar bu kəsrə. Bu kəsri tapaq. Bu kəsri kəsrlərin çarpazı qayda vurulma qaydasına görə açsaq vursaq x y, yəni bu surəti bu bir kəsrin məxrəcinə, bu kəsrin məxrəci bu bir kəsrin surətinə x y üstəgəl 50x 50x bərabərdir x, y, üstəgəl 30 y. 30 y. Hər iki tərəfdə x, y var. Bunlar ixtisar olar. Buradan qalar 50 x bərabərdir 30 y. İndi isə bizə lazım x, y bölünsün y tapmaq lazım. Buradan x böl y bərabərdir 30 bölünsün 50. 50-nin 30 ixtisar olur. Qalır 5-də 3. Demək kəsrin bizim kəsrimiz əslində 5-də 3-ə bərabərdir. Cavab burada 134. 5-də 3. 5-də 3 axırda Y bəndidir. Y bəndidir. Baxaq 136. 3 fəhlə müəyyən işi 9 saatı yerinə yetirir. Həmin işi fəhlə 9 fəhlə neçə saatı yerinə yetirir? Burada məsələyə baxan kimi görürük, burada tərs mütənasibdir. Yəni fəhlələrin sayı çoxalır. Onda saat azalmalıdır. Tərs mütənasibliyik burada. Və 3 fəhlə 3 fəhlə bir işi 9 saatı görürsə 9 fəhlə o işin 3 saatı görər. Tərs mütənasibliyik. Bu 9-un 3-ə olan nisbəti 9-un x-ə olan nisbətinə bərabərdir. Buradan 9x bərabər 9 vurulsun 3. X bərabər olar 3-ə. 9-da gedir, qalır 3. Deməli 3 saat 9 fəhlə həmin işi 3 saatı görər. Bu 36-cı məsələ idi. Cavabı 3A bəndi. 137 də ona oxşardı. 138 də 139-a baxaq. Abituriyentlərin qruplar üzrə sənəd vermələri diaqramına əsasən 3-cü qrupa bütün abituriyentlərin hansı hissəsinin sənəd verdiyini tapın. Belə bir diaqramma verilib, çevrədir. Dərəcələrlə bölüblər qruplar arasında. Bütün çevrə bilir ki, 360 dərəcə tam bucaqdır. 360 dərəcədir. Burada 64-cü qrupdur. 180 cəmisi eldilər. Bunlar 1, 3, 2, 4-də payına düşən 180, bu da 60, 240. Deməli, 3-cü qrupun payına düşür 360 çıx 240, 120 dərəcə. 120 dərəcədə 360-ın hansı hissəsidir? Bunu tapmaq lazımdır. Yəni 120 bölünsün 360. Bunlar da ixtisar gedir, qalır 3-də 1. Deməli 3-cü qrupa
veren abiturientlerin sayı bütün abiturientlerin üçte birine beraberdi. Şey bende üçte bir. 140'da burada yine de emin misal okşuyor. Bunu helili 90, 80, 70. Buradan soruşur ki ikinci grupa bütün abiturientlerin hansı hissesinin sened verdiğini tapın. İkinci grup burada namelumdu. Birinci grup 90, dördüncü grup 80, üçüncü grup da 70. Cemisi 80, 70, 150, bu da 90, 240. Yine de ikinci grubun payına kalır 120 derece. 120 derecede 360'da kesire çevirse 120 bölü 360 gelir, yine de üçte bir hissesi. Y bendi üçte bir. 141. bakalım. 141'de abiturientler 4. grupa diyor. Hansı grupa bütün abiturientlerin hansı hissesi? Yine de emin misalı okşardı. Burada bakalım. 3. 4. grubun payına neçe derece düşüyor? 120 eşdeğer 200, bu da 100, 300. Ben 4. grupa kalır 60 derece. 60 derece, bak 60 derece 360'ın neçe hissesidir? Yani 60 bölünsün 360. Bu da beraber 6'da 1'e. Yani 4. grubun puanı düşür 6'da 1 hissesi. Bütün abiturientlerin 6'da 1 hissesi. S bendi 6'da 1. Bakalım şimdi 43. meseleye. MT'nin kıymeti evvelce 40% artırıldı. Sonra ise 40% azaldıldı. MT'nin ilkin kıymeti neçe faiz değişti? Burada iki defa demeli, faiz işi görülüb. Bir defa artırılıb, iki defa, birinci defa, ikinci defa da azaldılıb. Demeli, iki mertəbəli bir tənasib olacak. Evvelce qiyməti, tutaq ki, MT-nin qiyməti əvvəl olub x manat. Bu olub 100%. Birinci, bunu 40% artırıblar. 40% artılanda 40%-i görək nə qədərdir. Əgər 100% x 100% isə 40%-i nə qədərdir? Y, tapaq Y bərabərdir. 40 vurulsun x, bölünsün 100. Bu da bərabərdir 0, 10'da 4x. Deməli, birinci dəfə bu qədər artılıb. Onda üstünə gəlib 0 tam onda 4x olub. Əvvəl x idi qiyməti. Gəlib 40% artırılıb, 0 tam onda 4x artıb. Qiyməti olub 1 tam onda 4x. Sonra isə 40% ucuzlaşdırıb, azaldılıb. İndi bu artıq qiyməti, indiki hal-hazırda qiyməti 1 tam onda 4x-dirsə, 40% ucuzlaşanda, yəni 1 tam onda 4x indi 100%-dir. Bəs 40% nə qədərdir? Bu, onu tapaq. Y olsun, yenə də Y olsun. Y bərabər olar 40 vurulsun 1 tam onda 4x bölünsün 100. Buradan 4 bölünsün 0 tam onda 4 vurulsun 1 tam onda 4x. Bu da beraberdi. Bir tam onda 4, 4. 6 bir de yatta 56. 0 tam %56x. Demek bu kadar ucuzlaşıp indi alımlık kıymeti olarak 1 tam onda 4 halihazırda 1 tam onda 4x'ti. Bu kadar ucuzlaştı. Çıx 0 tam %56x. Beraber olarak 10'dan 6, 4, 3'ten 5, 8, 0 tam 84x. Demek ki neticede kıymeti gelip olup 0 tam %84x. Birinci ilkin kıymeti x idi.
Sonunda geldi oldu. Sıfırdan 100'de %84x. Yani x 100 faiz idi. Bes bu ne kadardı? Bu da olar %84 faiz. 100 faiz idi. Olur %84 faiz. Demek 100 çıxı %84. 16 faiz ucuzlaşıb. 100 çıxı %84 beraber 16 faiz. Nəticədə 16 faiz ucuzlaşıb. Cavab 16 faiz ucuzlaşdı. A bəndi 16 faiz ucuzlaşdı. Yenə də təkrar edirəm, bu x əvvəl qiyməti x idi. Sonda oldu 0.84x. Bu x 100 faizdir. Bəs bu neçə faiz olar? Belə də tapa bilərik. Y-dirsə, bu y faizini taparıq indi. Y bərabər olmalıdır. 100 vurulsun. 0.84 bölünsün 1-ə. Tənasib qaydasına görə x 100 faizdir. 0.84 faiz neçə faizdir? Y bərabərdir. 100 vurulsun 0.84 bölünsün 1. Bu da bərabərdir 84. Deməli sonda bu 84 faiz qiyməti. Yəni 100-dən düşüb 84-ə. Onda ucuzlaşma olar 100 çıx 84 bərabərdir 16. Yəni. Baxaq elə buna oxşar bir məsəl, yenə də bir misal al. 144. Malın qiyməti əvvəlcə 10% azaldıldı. Sonra isə 10% artırıldı. Malın ilkin qiyməti neçə faiz dəyişdi? Əvvəlcə 10% ucuzlaşıb, sonra 10% bahalaşıb. Əvvəl tutaq ki, malın qiyməti X manat idi. 10% bu olub 100%. 10% ucuzlaşanda 10% bunun nə qədərdir? Tapaq bunu. Y bərabərdir 10x bölünsün 100. Bu da bərabərdir 0.1x. Deməli 0.1x qədər ucuzlaşdı. X-dan çıxarıq 0.1x-i. Bu elə 0.9x. Gəlib düşdü qiyməti bu qədər. Ucuzlaşdı, qiyməti oldu bu qədər. İndi bu qiymət 10% artırıldı. İndi isə 10% artırıldı. İndi hal-hazırda 0.9x 100%-dir. Onun da üstünə 10% gəlmək lazımdır. Bunun 10%-i olsun y. Bu da y bərabərdir 10 vurulsun 0.9 bölünsün 100. Yəni 9 bölünsün 100, bu da elə 0.9. %9x. Bununla gəlir, bunu da bu qədər bahalaşdısa, bunu gəlmək lazımdır hal-hazırdakı qiymətin üstünə. 0.9x-də hal-hazırda qiyməti. Onun üstünə gəldik 0.9x-i. Alınar ki, artıq qiyməti olacaq bağlaşmadan sonra 0.99x. Və baxaq görək nəticədə nə qədər dəyişdi? Əvvəl x idi qiyməti. Oldu 0.99x. Bu 100% idi. Bəs bu neçə faizdir? Olsun y%. Y bərabər olar 0.99 vur 100 bölünsün x 1. Bərabərdir. Bu da elədir 99. Deməli 99% indi qiyməti. Yəni 1% ucuzlaşıb. Əvvəl 100% idi, indi oldu 99%. Yəni 1% ucuzlaşma gedib nəticədə. Ümumi nəticədə 1% ucuzlaşıb. Cavablarda baxaq. A bəndi 1% bahalaşıb, 1% silməli olacaq. C bəndi 1% ucuzlaşdı. 145-ə baxaq. Televizorun qiyməti 60% ucuzlaşdı. Yeni qiyməti neçə faiz artırmaq lazımdır ki, əvvəlki qiymət alınsın? Deməli, televizorun qiyməti 60% ucuzlaşıb. Tutaq ki, hal-hazırda televizorun qiyməti x manatdır. Bu 100%-dir. 60% ucuzlaşdı. 100%-dir. 60% bunun tapağı neçə manat eləyər? Bu olsun y manat.
Y beraber olarak tenasip kaydasına göre 60x bölünsün 100. Bu da beraberdi. Sıfır tam 16x. Demek 60% ucuzlaşıp, yani bu kadar ucuzlaşıp, bu kadar ucuzlaşan da onda kıymeti, yeni kıymeti olan x çıx 0,6x beraber 0,4x. Yeni kıymeti oldu 0,4x. İndi yeniden həmin kıymeti almaq için, yani x tezden x olması için neçə faiz bağlaşdırma lazımdır. İndi hazırda 0,4x'dir. Tezden bağlaşdırmaq için bunun üstüne x olması için tezden üstüne 0,6x gelmeyi lazımdır. Yani 0,4x'in 100%'dir. Bəs üstüne geleceğimiz 0,6x neçə faizdir? Bu olsun y faiz. Buradan y'i tapaq. Y beraberdir. 0,6 vuru 100 bölünsün 0,4. Bu var ixtisar 6 bölü 4. 2 ixtisar gelirse 2, 3. 3 bölü 2 1,5 vurulsun 100. Bu da beraberdir 150. Deməli 150 faiz artır bağlaşdırma bağlaşma olmalıdır ki həmin qiyməti yeniden alsın televizor. Deməli cavab 150 faiz. Burada da cavab D bəndi 150. 150 faiz. 146'ya bakın. Malın kıymetini 15% ucuzlaşdı. Yeni kıymeti neçə faiz artırmaq lazımdır ki, əvvəlki kıymet alınsın? Deməli, malın kıymeti, tutaq ki, x manat olub, 15% ucuzlaşıb. Əvvəl, deməli, 100% olub. 15% ucuzlaşanda bunun 15%-i, tutaq, nə qədərdir? Y manat olsun. Y bərabər olar 15x bölünsün 100-ə. Bu da beraber olar 0,15x. 0,15x. Bu kadar ucuzlaşıb. Yani evvel x idi. Bundan çıxdıq 0,15x'i. Beraber olar 0,85x'i. Yeni qiymet oldu 0,85. Yeni qiymeti necə faiz artırmaq lazımdır ki, evvelki qiymet alınsın? Əvvəlki qiymət alınması için bunun üstüne tezden 0,15 gelmek lazım ki 1 olsun da. Əvvəlki qiyməti x olub, hal-hazırda bu qədərdir. Tezden qayıt x olması için bunun üstüne 0,15 gelmek lazımdır. Yani 0,85x 100% deyindi və 0,15 x neçə faizdir? Y faiz olsun. Buradan Y'i tapaq. Y bərabərdir 0,15 vur 100 bölünsün 0,85. Bu tənasibi kəsiri sadələşdirək. 15 ilə 85 ixtisar gedər 5-ə. Burada 3. Burada isə qalar 1. 35'de de 7, 17. 17'de 3 beraberdi. 3 bölünsün 17. Daha doğrusu 300. 300 bölünsün 17. Böyle bir kesir alınır. Bu da ixtisar olunan kesirdir. Burada cevablarda tam kesirini gösterdi. Biz de gösterdik kesirini. 300 bölünsün 17'sini yazmalar. 317'ye bölende 1, 330'da 17, 1, 13, 13, 130'da da 17, 137, 130'da 17. Yaxşı olar bunu bölüm mən qırağda 300 böl 17, 11, 17, 130, 130'da 17, 119. 9, 7'den 4, 7, 9, 4 yatta 1, 2'den de 1, 1. Demek olur, kesir şeklinde yazsak bunu 17 tam, 17'de 11 faiz. Demek 17 tam 17'de 11 faiz bağlaşmalıdır ki, burada bakalım, 17 tam 17'de 11.
bende. B bende. Cevap B bende. Evvelki kıymeti olması için. İndi baxaq 147'ye. A bölünsün B, bərabərdir B bölünsün C olarsa 2A kvadrat üstü gəl B kvadratı böl 2B kvadrat üstü gəl C kvadratı ifadəsini sadələşdirin. A bölünsün B, bərabərdir B bölünsün C olarsa 2A kvadrat üstü gəl B kvadrat bölünsün 2B kvadratı üstü gəl C kvadratı bərabərdir. Bunu sadələşdirsək, kəsirlərin çarpazı vurulmasının qaydasına görə bu kəsirin surəti bunun məxrəcinə AC bərabərdir B vurulsun B, B kvadratına. İndi bundan burada istifadə edək. 2A kvadratı B kvadratının yerinə yazar AC. Bölünsün yenə AC, üstə gəl C kvadratı. İndi surətdə A-nı çıxardaq mötərizi xaricinə A. Onun mötərizdə olar 2A, üstə gəl C. Məxrəcdə də C-ni çıxardaq mötərizi xaricinə. Onda yenə A, burada 2 də var, bu 2, 2AC. Burada 2A, üstə gəl C. İndi 2A, üstə gəl C-lər ixtisar olar, qalar A bölünsün C. 148 də buna oxşardır. 149-a baxaq. Müəyyən sahəni bir traktor 9 saata, digəri 11 saata şumlayır. Onlar birlikdə 3 saat işləsələr, həmin sahənin şumlanmış hissəsi şumlanmamış hissəsindən neçə dəfə çox olar? Deməli, bir traktor sahəni 9 saata şumlayır, digəri isə 11 saata şumlayır. Birlikdə 3 saat işləsələr. Birinci traktor 9 saata bütün sahəni şumluyursa, 1 saata şumluyar 9'da 1 hissəsini. İkinci də şumluyar 1 saata 11'də 1 hissəsini. Bütün sahəni 11 saata şumluyursa, 1 saata 11'də 1 hissəsini şumluyar. Onda bunlar ikisi bir yerdə 1 saata 9'da 1, üstə gəl 11'də 1 hissəsini şumluyarlar. Bu da bərabər illər, ortaq məxrəc götürsək 99'da 11 üstə gəl 11 üstə gəl 9, 99'da 20, 99'da 20, 1 saata, indi 3 saat işləsələr, onda bunu vurmaq lazımdır 3-ə, 3 vurulsun, 20 böl 99, 99'da 3 ixtisar gedər, qalar 20 bölünsün 33, deməli 3 saata, bu qədər 33-də 20 hissəsini şumlayarlar. İndi bizdən soruşur, şumlanmış hissəsi şumlanmamış hissədən. Şumlanmış hissəsi 20-dir, şumlanmamış hissəsi qalar onda 13. Bütün sahə 33 hissəyə bölünüb, şumlanmış hissəsi 20, şumlanmamış 13. Onda 20-13-dən neçə dəfə böyük olar? Yəni 20 bölünsün 13 dəfə. Cavab olmalıdır 20 böl 13. A bəndi 20 böl 13. Də buna oxşar bir misaldır. 151-ə baxaq. 420 ədədini 2-də 1 və 5-də 1 ədədləri ilə tərs mütənasib hissələrə bölün. 420 ədədini 420 ədədini 2-də 1 və 5-də 1 ilə tərs mütənasib. 2-də 1-in tərsi olar 2, 5-də 1-in də tərsi olar 5. Deməli, 2-5 nisbətində ədədlərinin mütənasib hissələri bölün. 2-5, yəni cəmsi 7 hissəyə bölmək lazımdır bunu. 420-ni bölər 7-yə. 420 bölünsün 7, bu da bərabərdir 60. Bir hissənin bir hissə bir ədə bir hissə edir 60 ədəd. Onda 2 hissə olar 120, 5 hissə olar 300. Yəni 120 ilə 300 mütənasibində bölünüb 420. Cavab
120 300. Cevap olur Y bendi 300. 152 de bunu okşardı. 640 ederdi. 3'te 1 ve 5'te 1 ederlerle ters mütenasip. Yine 640'tı. İndi ayda verilen eder. 3'te 1 ve 5'te 1 ile ters mütenasip. 3'te 1'in tersi 3'tü. 5'te 1'in de tersi 5'ti. Yani ümumi 8 ise bölünüyor. 640 böl 8 beraber ilir. 80. Yani 1 ise 80 adet düşür. Onda 3 ise olar 3 vur 80 240. İkinciye de 5 vur 80 400. Yani 240 bir yer bölün, bir paya bölünüp 400'de 1. 240 ile 400 mütenasibliğinde bölünüp. Cevap 240 400. Y bende 240 400. 153'e bakalım. Çendeki suyun 20% bırakılandıktan sonra kalan suyun miktarını neçe faiz artırmak lazımdır ki çende evvelki kadar su almasın? Yani çendeki suyun 20% bırakılıp çende evvel tutak ki x miktarda su var idi. Bu 100% idi. Bunun 20%'ini bıraktılar. 20% bunun olar tutak ki y. Y beraberdi. 20% demeli ne kadardır? 20% 20 vur x bölünsün 100. Bu da 50'ye 0,10'da 2x. Yani 0,10'da 2x bırakıldı. Çende kalan onda x çık 0,10'da 2x beraber 0,10'da 8x miktarda su kaldı. Sonra diyor yeniden neçe faiz artırmak lazımdır ki çende evvelki kadar su almasın? Evvelki kadar alınması için 20% bırakılıp da demek 20% bırakılıpsa indi hal-hazırda çende kaldı 0,10'da 8x. Tezden yerine x miktarda su olması için bunun üstüne 0,10'da 2 gelmeye lazımdı. İndi 0,10'da 8x 100%'di. 0,10'da 2 x ne kadardır? Y faiz olsun. Buradan y beraber olar. 0,10'da 2 x vurulsun 100 bölünsün 0,10'da 2 0,10'da 8x. İhtisar ile 8 0,2 ile 8 4'te 1 4'te 100. 100 bölünsün 4, bu da geliyor 25. 4, 100 bölünür 25. Yani 25 faiz su artırmalı ki evvelki seviyeni alsın. Cevap 25 faiz B bendi. 154 de bunu okşardı. Çendeki suyun 30 faizi bırakıldıktan sonra neçe faiz artırmak yani eyni misalı okşuyor. 155'e bakalım. Kvadratın terefini 2 defa büyütsek sahesi neçe faiz artar? Kvadratın terefini 2 defa büyütsek. Kvadratın sahesi bilir ki sahesi bir A kvadratıdır. Terefi A'sa. Terefin 2 defa büyütsek yani 2A olsa onda sahe olacak 4A kvadratı. Eğer teref 2A olsa 2 defa artırsa ve sahesi neçe faiz artar? Demeli A kvadratı olup 100 faiz. Şimdi 2A 2 defa artırandan sonra olup 4A kvadratı. Biz bu neçe faizdi? X faiz olsun. Buradan X'i tapak. 4 vur 100 bölünsün. 4 A kvadratı vur 100 bölünsün. A kvadratı. Kalır 400. Ne oldu? 400 faiz. Mesela onda neçe faiz artırmanı soruşursa, şimdi hal-hazırda 400 faiz ise evvel 100 faiz idi, şimdi olup 400. Yani 400 çık 100 beraber 300 faiz artıp. Cevap bakalım.
300 kvadrat 300 faiz. A ben cevap A bendi 300 faiz.